Ayaqlarınızda baş barmağın çölə doğru əyilməsi, şişkinlik, ağrı, ayaqqabı geyinməkdə çətinlik və estetik narahatlıq hiss edirsinizsə, bu sadəcə estetik bir problem deyil. Bu hal valgus deformasiyası adlanır. Barmaq sümüyünün zamanla yerindən sürüşməsi ilə meydana gələn bu problem həm ağrılara, həm də gündəlik həyat keyfiyyətinin aşağı düşməsinə səbəb olur. Genetik meyillilik, həddindən artıq dar və yüksək taban ayaqqabı geyinmək, uzun müddət ayaq üstə qalmaq, artıq çəki və hormonal dəyişikliklər bu problemin ağırlaşmasına səbəb olur. Vaxtında tədbir görməsəniz, bu problem sümüklərin tam formadan çıxmasına, xroniki ağrılara və əməliyyat zərurətinə qədər gətirib çıxara bilər. Əgər uzun müddət müxtəlif üsullardan istifadə etmisinizsə, lakin heç bir effekt görməmisinizsə, narahat olmayın. Valgus probleminin qarşısını almaq və mövcud əyriliyi düzəltmək üçün Şinval ilə tanış olun. Şinval, valgus deformasiyasına qarşı bitki tərkibli təbii kremdir. Kremin üzərində əlavə olaraq xüsusi ortopedik şin pulsuz verilir. Bu unikal kombinasiya birgə şəkildə iltihabı azaldır, ağrını aradan qaldırır, sümük deformasiyasını düzəltməyə kömək edir. Ayaq barmaqlarının düzgün formaya qayıtmasını sürətləndirir. Gündəlik hərəkət azadlığını bərpa edir. Minlərlə insan artıq şinval ilə ağrılardan xilas olub, düz və sağlam ayaqlara qovuşub. Ayaqqabı geyinməkdən çəkinmə. Ayaqlarını gizlətmə. Özünü rahat hiss et və inamla addımla. Azərbaycanın hər yerinə sürətli çatdırılma mövcuddur. İndi sifariş ver, valgus probleminə son qoy. Problemdən qaçmaq yox, onu vaxtında həll etmək lazımdır.